Salam, hürmetli dostlar. Bildiğiniz kimi İran bir qeyri-adi siyasi ve iqtisadi durumda. Elbette bunu ekspertler belə deyirlər. Xüsusən Amerika nükleer anlaşmasını tərk ediyenden sonra, elbette İranda nükleer anlaşmasına bərcam deyirlər. Bunu tərk ediyenden sonra İranın iqtisadi durumu çok pisləşəcək. İndi də xoşa gəlməz xəbərlər gəlir İranın iqtisadi ilə əlaqədar. Əlbəttə Amerika bu nükleer anlaşmasını tərk ediyəndən sonra bir ləfəsdə görürük ki İranın silahlı qüvvələri Suriyədə raket vasitəsi ilə İsrailə həmlə elədilər. İsrail cavab olaraq hərbi uçaqlarla və raket ilə İranın qüvvələrin, silahlı qüvvələrin Suriyədə hədəfə aldı. Belə deyirlər, yazmanı oxudum ki, 23 nəfər də həlak olub orada. Bəhərhal, ekspertlərin nəzərinə görə, əlbəttə çeşidli nəzərlər var. Bəziləri deyirlər, eləyə bilər İranın sipahı pastaranı, yəni inqilabı qoruyan ordu, hərbi çevriliş vasitəsi ilə gələ qudrat hala. Bəziləri deyirlər, sosial patlayış baş verəcək. Bəziləri deyirlər, imkanı var, iç savaş ola. Hər hal müxtəlif analizlər, müxtəlif təhlillər var. Bunların hamısı nişan verir bugün İranda hər ittifaq, hər hadisə baş verə bilər. Çox əhəmiyyətli bir mövzudur. Ona görə mən bu məsələlərə aydınlıq gətirmək üçün Əziz Əsas Sadıq bəydən dəvət elədim. Bugün bizimlə olalar və bizim suallara cavab verələr. Əsad bəy, siz çox dəqiq adamsınız. Həmişə də bu olayları çox dəqiq izlisiniz. Bugün mən sizdən yardım istəyəcəyəm ki, bu məntəqədə İranda baş verən hadisələri araşdıraz, bizə yardımcı olaz ki, bunları yaxşı başa düşək. Amma hər nədən öncə icazə verin mən sizə fəqət bir neçə saniyədir bir film yayım, Sayın Əsəd bəy birlikdə ona baxaq, sonra mən sualı tərh edeyim sizə. Ağay reis, dövlət bədəhd faqid hüviyyəti. Mərgər Amerika! Amerika! Əsəd bəy, bu filmi gördünüz, bu İranın Bəl. Parlamanıdır, bu çox dünya miqyasında, tamam mediyada bu əks olundu, yəni bu sabıqəsiz bir şeydir, bir ölkənin parlamanında gələsən, başqa ölkənin bayrağını yandırasan və deyəsən, məsələn, ölüm olsun Amerikaya. Bayraq Donald Trump'ın firmasının bayrağı da, ya Cumhuriyyət Partiyasının bayrağı da, Amerika xalqının, millətin bayrağıdır. Siz bilirsiniz də Atatürk, belə deyirlər ki, Yunanla Türkiyə savaşıblar. Atatürk başda olmaqla Türkiyə Yunana qalib gəldi. Deyirlər Atatürk bir gün bir yerdən keçirmiş, millət gəlir o Yunanın bayrağını atır yerə ki, Atatürk gələ onun üstündən keçə. Atatürk orada dayanır, bayrağı götürür çox saygı ilə. Verir, soruşurlar, deyirlər, axı biz Yunanla savaşdayıq, o bizim düşmənimizdir, sən niyə bu bayrağın üstündən keçmədin? O deyir ki, bayraq bir milləti təmsil edir, bir millətin bayrağına saygısızlıq eləmək olmaz. Onu da nə zaman? Savaş zamanı deyir bu züzətdə. İndi bu işi görür, bu vəhşiliklərdən adam bu filmə baxır. Əziz dostlar, siz eləyə bilərsiniz bu filmlə dəfələr baxarsınız. Bunlar o filmdə görsənə bu adamlar cahil adamdırlar. Bunlarda siyasi savad, ekonomi savad bir məmləkəti idarə eləməğə yoxdur.
Bu Amerika bu nükleer anlaşmasından çıkanda, çıkandan sonra indi deyirlər biz alat yolu direniş ekonomisidir. İqtisadı müqaviməti deyirlər Fars. Əsən ekonomi bilimində əsən bu cür direniş ekonomisi adına bir şey yoxdur. Siz əsad mən bilirəm İsveçdə ekonomi sahəsində də təhsil alıbsınız. Bilirsiniz, bəli direniş ekonomisi Kuzey Koreya'da var. Neçə milyon insan acından ölüb. Çində kültürent inqilabda olanda izole oldu dünyayla. Neçə milyon insan acından ölüb. Bərhal Sayın Əsad Bey, mən çox danışmıram. Sözü verirəm sizə. Mən xahiş edirəm gəlin bu cür eləyək. Siz bir ümumi halda indi bu Amerikanın bu nəmmədir bu nükleer anlaşmasından çıxması ilə əlaqədə məntəqədə baş verən hadisələr məsələn bugün Yəmənin vəziyyətini görürsünüz Lübnanda Hizbullah çoxunluğu qazanıb parlamanda əlbəttə İran 50 milyon dolar ona köməklik eləyib gənə də xəbərdə mən oxudum ki kamyonla neçə milyon dolar unutdum neçə milyon dolar nəqd aparmışlar Ərağa. Yəni İran verə öz adamlarına, öz təşkilatlarına bücür eləyək ki, onlar da iş üstünə orada gələlər. İmumi halda siz bu məntəqədə baş verən hadisələri ki, bura gündəmdədirlər, bir gün həqiqə söhbət olur. Buyurun, burayı araşdırın, biz sizi dinləyirik. Təşəkkür edirəm, buyurun. Çox sağ olun, Babək bəy. Mən sizin bu yaratdığınız imkandan çox təşəkkür edirəm və hər şeydən əvvəl bütün dinləyiciləri və ya tamaşaçıları salamlarım. Ancaq bizim belə bir qərarımız var idi ki, bu müsahibəni ya verilişi Sinin xanımla hər halda aparacaqdı, bərabər olacaqdı və mövzusu da biraz fərqli idi. Ancaq mənim eşitdiyimə görə Sinin xanımın şəxsi məsələlər üzərinə gəlmədilər və sizdə sualı tamamən biz əslində Kürt məsələsini məntəqədə bəhsə qoyacaqdıq. Ancaq indi geniş bu günün şəraitinə çevrildi bugünkü bizim bahsəmiz və çox da gözəl oldu mənə görə. Mən ümumiyyətlə yaxın şərq ya Orta Doğuda bugünkü yaranan bu şəraiti ya necə deyirlər çox kəsici bir şəkildə deyir, çox cəhənnəmi bir göz atmaq istəyirdim. İstəyirdim o məsələni zədə eləyəm. Və bu yaranan şəraitdə düğünlərim bəzi qüvvələr hər halda istifadə eləyəcəklər ya eləməyə çalışırlar və mənim burada diqqətinizi çəkəcək bir məsələnin üzərinə getmək istəyirəm. Kürtlərin rolu bu məsələdə və ümumiyyətlə bunu da demək istəyirəm ki bəziləri bu yaranan cəhənnəmi, bu yaranan şəraiti Amerikanın Uraqa ya Ərağa müdaxiləsi ilə zad edirlər, deyirlər, aynı dönəmdən başladı, bunun başlanğıcı oradan deyirlər. Halbuki mənim düşüncəm biraz fərqlidir. Mənə görə bunun keçmişi vardı, bu cəhənnəmin, bu terrorun, bu savaşların yaranması yaxın şərqdə ya Orta Doğuda 1979-da ya 78-də bu şəmsi ilinə 1357-ci ildə İran İslam inqilabının yaranması ilə başladı. Yəni Xomeyninin açıq səndəsə o hakimiyyəti ilə bu işlər başladı. O dönəmin əgər tarixinə bir qısa göz açsaq bu terror qruplarının heç birindən bu bölgədə, bu məntəqədə xərvər yox idi. Nə Hizbullah var idi, nə Taliban var idi, nə Hamas var idi, nə sonrası Əl-Qaidə var idi, nə Cundullah var idi. Bunların heç biri yoxdur.
Bunların hamısı Xümeyninin iş başına gəlməsi ilə olur. Və onların ileri götürmək istədikləri, ileri sürdükləri bir siyaset var idi. Adı Süduri İnqilab. Yəni, İran İslam İnqilabını digər ölkələrə sadir eləmək, ihraz eləmək. Və bunları siyasətini qabarmaq üçün gəldilər dəyişik ölkələrdə, xüsusən yaxın qomşu ülkelerde məmləkətlərdə nə elədilər? Terror qrupları maddiləşdirdilər, bunları zəd elədilər. Terror qrupları Hizbullah yaradı. Hətta məsələn, misal üçün, mən çox yaxından bilirəm, Türkiyədə də bunu yaratdılar. Hizbullahçıları. O zaman Şiyə-Sünni məsələsi yox idi. Bunlar aynı işleri Türkiyədə də gördülər, Lübnanda elədilər, Əraqdakıları zəd elədilər, gətdilər, hətta yadırda olsa müntəziri Tehranın imam cüməsi idi bir dönem. Orada qalxdı, dedi ki, Tehran cümə namazında. Dedi ki, milleti, Irak, müsəlman milleti bir kağıt çıxatmış dərində okurdu. Bu kağıt okurdu ki, bunları onlar göndəriblər. Ayətullah Xümeyniden xahiş deyirlər ki, Irak İslam inqilabını da rəhbərlik edir. Sonra bunların, yani bu şəraitin yaranmasını, mən bu, yani biraz istəyirəm nəzərə atıq ki, necə oldu bura gəldi bu? Ondan sonra bunlar ümumiyyətlə terrorlara başladılar. Xaricdə terror əməliyyatları apardılar. Bunlara qarşı olan, məsələn, yadırda olsa, məsələn, Türkiyədə tanınmış, məsələn, Çətin Əməz var. Ya Türkiyədə bu Hizbullah əleyhinə aydınların Sivasda zatda yığıncaqlarına olmadımək oteli vardı. Orada ot vurmalar, 30 neçə nəfər yandı. Bunların hamısı elə bu Hizbullahlar elədilər. Sonra bunların bənzərini Lübnanda bunlar düzəltdilər. Və ya heç kəs də üzərləyəməz, hətta Səlman Rüşdü məsələsinə Xümeyni fitva verdi. Yəni bunlar bu şərait bir geçmişi var, bir gündə yaranmadı. Amerikan əraciməzə ancaq Amerikanın bir yanlış siyasəti, Ərağa müdaxiləsi bu yanmış terror və savaş şəraitini, hətta İran-İraq savaşda bilirsiniz ki, Xümeyninin təhriki ilə başlamışdı. Bu şəraitə Amerikanın yanlış siyasəti gəldi bu məntəqəni, bu bölgəni cəhənnəmə çürürdü. İndi bu məntəqədə yaşayan insanlar bir cəhənnəm şəraitindədir. Irağı olub, Suriyası olub, Yəməni olub, indi büyündü sabahdı Lübnan olmaq üzərədir. Bəlli deyir, İran ola ya olmaya, hətta Türkiyəni istəyirdilər bu oyunlara çəksinlər və çəkmaqda idilər də. Ki, ümid edirəm Türkiyə bu işlərə əslən olmaya bu işlərin adında, ancaq şərait budur. Bir də burada mən bir məsələyə istirdim, işarə eləyəm. Bu yaranmış şəraitdə bəziləri də bundan istifadə eləmək istəyirlər. Deyirlər, bu şərait yaranır, biz hədəflərimizə çatmaq üçün bu şəraitdən istifadə eləyək. O məsələ qayıdır bu kürdlərin roluna, kürd siyasi təşkilatlarının, qruplarının roluna. Ki, mən burada rol deyirəm, çünki bir işlər görürlər və orada bir rol oynur. Bilirsiniz, Amerikanın həm Əfqanistandan, həm Amerika, həm Qərb ölkələrinin, Avropanın, həm Əfqanistandan, həm Iraqdan çox bir dana ağır-ağır, bahalı deyək belə təcrübəsi var. Və hazır deyil ki, daha gətirə öz insanını bu cəhənnəmin içinə ata. Onun üçün gəlib əli silahlı qüvvələri
ne edibdi? Siyasetini qaba aparmaq üçün işə tutub. Bugünlərim kürtlər, mənim burada dediğim kürtlər ümumiyyətlə PKK, onun İran qolu PJAC və Suriyə qolu PYD bunlar. Əlbəttə Iraqda da bir növ işi görmək istədilər, ancaq Iraqda tamamilə şərtlər başqa olduğu üçün eləyə bilmədilər. Amma ümumiyyətlə aynıdır yani. Biz bu məsələyə toxunarkən mən istedim bir məsələni də mən ilavə edəm. Dövlətlərin yanlışlıqları. Bizim bölgədəki dövlətlərində yanlışlıqları var. O da budur ki, hakim olan dövlətlər, məsələn İran üçün, bunu İran üçün haqqında desa, İran hakimiyyətində bir nəm olan paşonizmi digər millətlərə heç bir qunə, heç bir zərrə yaşam haqqı tanımır. Bugünlərim istər Azərbaycan milləti olsun orada, mən istər Ərəblər olsun, istər Kürtlər olsun, Bəluçlar olsun, Türkmənlər olsun. Bunlar bütün deyərlər hər hansı bir insani, ictimai, siyasi həqdən məhrumdurlar. Yaxşı, belə bir şəraitin yaranmasında birinci burada dövlətlərdir, hakimiyyətlərdir. İndi Azərbaycanda belə bir şey yoxdur beylən, şayet de sabah ola, ama digər millətlərdə bu var. Bunlar hər hansı bir harici qüvvənin gəlib bunlara yardım əli uzatmasına hər cürə qapını açıq qoyublar. Və bugünlərim PKK, məsələn bu Abdullah Öcalan'ın bir geçmişdə qəzetlərdə çıxdı və heç bir təkzib də olmadı onların tərəfində. Mən bir yerdə təkzib olduğunu görmədim. Belə bir neçə ildir bu qəzetlərdə heç xar mübahisələrdə deyilər ki, Amerika PKK ilə təmasda geçib və onların həmkarlıq zadını deymiş. Bu qara yılanla onların bu əskəri yani nizami qollarının məsulları ilə təmasa girdiklerinde bunların ağızların yoxluğunda ki belə də siz bizdən nə istəyirsiniz, nə eləyə bilirik filan. Bunlar da gələk yılında bunu Öcalana edir ki fikrin öyrəşsin ki bəs deyir ki bizə Amerika belə müracaat edib. Və bizədən soruşurlar ki, bizdən nə istəyirsiniz, nə zadındasınız? Öcalan durur deyir ki, biz onlara nə deyək, nə istəyək Amerikadan qara yılan deyir. Öcalan onlara çönür deyir ki, o məktubunda, Amerikadan siz heç bir zəd istəməyəcəksiniz. Siz Amerikanın qabağına ağ kağız qoyacaqsınız. Deyəcəksiniz ki, siz yazın ki, bizdən nə istəyirsiniz, biz sizə nə edəməliyik. Diqqət edirsiniz yani. Yani qapları tamamilə bunlar Amerikanın qərbin üzünə açıblar. Bunun bir boğudu bütün bölgədədir, yani yaxın şərqdə. Bunun bir də xüsususu vardır, özəli var, o da bizə qayıdan tərəf. Bizim Azərbaycanın güneyində Kürt problemi. Bu problemin ümumiyyətlə benim burada qəsdim Urmiyyədir, Səlmastır, Xoydur. Bu bölgədə bunlar ərazi iddiasında bulunurlar. Və bu iddiaları günlərin bahis olubdur ki, Kürt milləti ilə Türk milləti neynəsin bir-birinə etimadsızlık yaranıb və qarşı durmalar vardı. Yəni, heç bir büyünlərin, indi orada burada 3 kişi, 4 kişi mümkün de ola bilər. Amma Azərbaycan Milli Azadlıq Hərəkatı və Azərbaycan siyasıların tanınmışı
heç bir kürdünə siyasətçinə nə bir yerdə görünər, nə bir yerdə oturar, nə həmkarlıq elər. Niyə? Tərəf səndən ərazi iddiasında bulur. İyi, Urmiya Kürdistandır. Yəni nə? Sənə savaş eyləm edibdir. Bu ne? İndi başqaları da bundan istifadə edirlər. Xüsusən İran hakimiyyəti və Fars şovinizmi də kütlərin bu yanlış siyasətindən ən böyük istifadəni maksimal deyək da, ən yüksək dərəcədə həddəkçər istifadəni edirlər ki, gərginliği daha da çox yaratsınlar. Ancaq bunun da bir tarixçəsi vardı. Yəni bu istəklərini. Bilmirəm dostlar, xanımlar, bəylər, əgər bu sənədlərə, qəzetlərə, itilayələrə bir müraciət eləsələr, Pejakın yaranmasından əvvəl küt təşkilatların, Hizbi Demokratın, Komillənin belə bir cümləni ki, Urmiyə ya məsələn Səlmaz qoy Kürdistandır, belə bir xarita çıxarsında qoysun işləyə yoxdur. Bunların hamısı Pejakın yaranması ilə başladı. Və o dönem odur ki, bunların PKK'nın İran hakimiyyətindən çox yaxın əlaqələri var. Və hətta o Qəndildə qurulan payqahları o dönemlərinkidir. Ki o dönemdən də bir az müddət sırasında da Öcalanın yaxalanıb Türkiyəyə gətirməsi mərhələsidir. Bunlar orada cümlüsü yaralıların zadını gətirirdilər. Qəndil dağı deyəndə ümumiyyətən çox az bir qismi Iraq tərəfindədir. Qəndilin böyük qismi İran tərəfindədir. Bunlar da payqahları ümumiyyətlə İran topraqlarındaydı. Amma Türkiyədə heç bir zaman gedib oraya İran toprağında heç bir əməliyyat eləməyib və eləyəcəyini da mən inanmıram. Ancaq bunu demək istəyirəm ki, İran PKK-nı ne edirdi? İstifadə edirdi. Türkiyəli. Və burada mənim düşüncəm elə belə bir nəticəyə də varılmaq olar ki, bu projədə Urmiyəni Kürdistan eylem eləmə İran itilatının da bunda bolu ola bilər və o cür də görünür. İndi Pejak tək başına bunu təslim tutdu buranı durduğu yerdə bu gərginliği yaratsın, bu iki millətin arasında ayrı seçkilik salsın. Ya onlar bu projeni verdiler, onu mən kimsə durub büyünlərim, iddia edəmə. Amma nəticə itibariyyilə bu yaranıb. Halbuki bizim geçmişdən kütlərlə çox yaxın. Mən bir şey edəm, kütlərdən millətindən soruşsaydım, sizə ən yaxın bu bölgədə hansı bir millətdir? Ya Azərbaycanlı? Mütləq deyəcəkdir, mən kütləri demirəm. Yəni biz məsələn Azərbaycanla Türkiyəni demək, onu demirəm. Digər millətlərdən kütləri deyərdi. Kütlərdə biz Azərbaycanlığa deyərdi. Biz o qədər səmimiyyəm. Çünki bu işin binası, bu işin əsası rəhmətlik böyük pişəvəli təvəssütü ilə atıldı. Qazı Məhməd ilə birlikdə bunun əsası atıldı. Və Azərbaycan o vaxt kütlərə həddindən artıq İndi bəzilərinə görə yanlışdır, amma bəzilərinə görə doğrudur, çox böyük xidmət edibdir. Azərbaycan öz topraqlarında kütlərə muxtariyyət verdi Mahabadda. Orası heç bir zaman Kürdistan adlanmayıbdır, Kürdistan Sənəndəc adlanardı. Ədərizə Şah Səmağından. Amma Azərbaycanda bunlara muxtariyyət verildi. Mən bu bəzi dostlarımız indi kütlərdə bunu Cumhuri Mahabad sanki bura ayrı bir toprağmış filan deyirlər. Mən də o dönəmin sənədləri var. Bütün sənədlərdə o dönəm, bunu da mən istəyirəm burada açıqlıq gətirəm. Bütün sənədlərdə indi kütlərin iddia edilə Kürdistan Cumhuriyyəti ya Mahabad Cumhuriyyəti elə bir şey gəlir.
bütün sənədlərdə Azərbaycan Kürdistanı deyilir. Maddə maddə neçə yerdə mən sənədlər məndə var, birər-birər onları oxuya bilirəm, mən amma qısa bir neçə fakt gətirə bilirəm. Bürüsü Tehran'a müzakirələrə gedəndə Qəbamını pişəvərici. Orada Tehran tərəfindən bir heyət seçilir müzakirələrə. Azərbaycan tərəfindən də birlikdə nümayəndir. Bunlar o vaxt Azərbaycan Milli Hökumətinin bir təyyarəsi var idi. Onunla Tehran'a gedirdi. Mən oradan bir qısa faktlar gətirim. Azərbaycan məsələsinin müsalimət və sülh yolu ilə həll və mövcud olan ixtilafların rədd olunması və bütün İran üzərində demokrasi əsaslarının möhkəmləşməsi üçün tarix 25-2-9-9-da Tehran Mərkəzi Hükumətinin səlahiyyətdar nümayəndələri Ağayan Sadıqı Sadıq, Müstəşarı Dövlə, Fərman Fərmayan, İpəkçiyan, Sepeh, yəni Müvəxxüd Dövlə və Qabəş bəy, səslər gəlir vətəf. Qabəş bəy, çox vətəf səslər gəlir. Bəni, yox, səs yaxşıdır, davam verin. Yox, xış-xış səslər gəlir arada, əslən anlaşılmır. Yox, mən anlıram sizi, davam verin. Və Müzəffəri Piruz, yəni bunlar Tehran tərəfindən, bir tərəfdən Azərbaycan millətinin muxtar nümayəndələri, Ayan Pişəbəri, diqqət edin o, Sadıq Badıqan, Öhdür Cəmi Cəhanşahlı, Pridun İbrahimi, Sadıq Dilmağani və Ağayı Məhəmməd Hüseyn Xanlı Seyfi Qazi Azərbaycan Kürdistanının nümayəndəsi o bir tərəfdən danışıqları əmələ gəlir. Bu olan maddələrdir. Məndə bunların bütün hamısının üzərləri var. Aşağıda bir danışıqları təfsirə. Azərbaycan Kürdistanının mərkəzi Mahabad şəhridir. Mən başqa zatlarında oxuya bilirəm. Onlara sonra 12 maddəlik İran, yəni Tehran mərkəzi hükumətinə zas vurmuşdular bunlar ki, niyə cür olacaqdır bu işlər? Orada məsələn maddə 10-da deyir ki, 10-cu qismində Azərbaycan dövlət idarələrində və heyət-i millidə yazılar Azərbaycan dilində və Azərbaycan Kürdistanında Kürd dilində. Diqqət edin, Azərbaycan Kürdistanında Kürd dilində olacaqdır. Lakin Fars dili İranın dövlət dili olduğu üçün mərkəzi dövlət ilə Azərbaycan və Azərbaycan Kürdistanı idarələri və heyət-i millisi arasında yazılar Fars dilində olmasının işğalı olmayacaq. Yəni, hara yetişirir, Azərbaycan Kürdistanı adlandırır. Biz bunlarına belə bir qərdəşlik, belə bir qonşuluq yaşamışıq. İndi gəlib Azərbaycanın toprağını Kürdistan adlandırmaq, bu bir dənə açıqca bir millətə savaş eyləm eləmək. Bunu biz illərdir də deyirik. Ancaq kütlər qabaq pejaçıdır, indi bu bizlərin də ağzına su düşdü, ağızları sulandı, elə ora Kürdistan durmaya. Və bununla bu ayrı seçkilik var. Bunu da adı küt milləti bu işlərə xəbəri yoxdur ya qarışmır. Amma siyasıları bunu elir. İndi nədən elirlər? Niyə elirlər? Onu onlar cavab vermək. Yəni, hər hansı günlərin bir adım da atılırsa, bu ixtilafın həll olmasına kütlər tərəfindən olmalıdır. Çünki ora tarixən Azərbaycan toprağı olduq. Əksəriyyəti mütləq dominant xalq orada millət Azərbaycan türküdür. %70-inin, %80-inin üzərində. Sən gəlmiş oraya iddiayı ərazi edirsən, günlərimdə İran hükumətinin, Fars rejiminin istəklərinə
Neyini sən? Gəlmisən onların mənfəətini işləsən. Bayrı seçkini salmısan. Mən Babəkbər bu yaxın şərqə indi bu istedim mən ümumiyyətlə bu kürt məsələsini, bunların büyünlərin oynadıqları bir rol vardı. Çünki şayet sabahlarımda bu məsələlər İrana da çəkilər. Ehtimalı da çoxdur. Bu təhrimlər ya bu Amerikanın necə deyirlər, təhrim eləməsi, İranın qarışması və ya bilməm, sizin də belə əvvəl dediyiniz kimi İsraildə oradan hər ehtimal vardı. Axı Əsəd bəy, başda Əsəd bəy, bunlar bu siyasəti ki, torpaq iddiası bu bunlar bu istillər bir böyük Kürdistan yaradılar, xəritə veriblər. Hətta getdilər türkəmənlərin, ərəblərin evini patladırdılar, burada zeninə xarablırdılar, silah gücünə məcbur edilər, oraya evlərini tərk edirlər. Bu siyasət həm Əraqda, həm Suriyədə bunlara nəticə vermədi, əksinə xalqı, digər xalqları. Çünki Əraqda yaşayan əksəriyyət ərəbdirlər, kürt deyirlər ki, bunların əleyhinə təhrik elədi. Suriyədə də buranın əleyhinə təhrik elədi digər xalqlar. Və ondan əlavə, əsasən kürdlərin özün, öz içində bunların əleyhinə təhrik elədi. Siz Suriyədə baxın, elə İranda, bunlar məsələn Suriyədə bir-birinin qonşusu olublar, bir-birindən ticarət ediblər, bir-birindən hatta ailə qoyublar. Çox yaxşı yaşayışları var idi. Amma indi bura gəldilər, əməldə bu təşkilatda çox bir pis durum yaratdılar. Yəni sizin nəzərinizə İranda kütlərin təşkilatları, bu Əraqda, Suriyədə baş verən olaylardan o mesela dərs aldılar, ya onu tikrar eləyəcəklər. Axı burada Əsəd bəy bir çox belə bir çətin, mürəkkəb bir şey yoxdur. Onlarla bilirsiniz biz mərkəzi hükumət biz əgər bunlar baskıya qoyarlar Güney Azərbaycanı bir tərəfdən də mərkəzi hükumət o şovinisti qüvvələr siz deyirsiniz əgər biz məğlub olaq fərz edin bu vəsətdə iki cibhədə sonra bunların özlərinə bunlar rəhm eləyəcəklər bu şovinisti qüvvələr bunların özləri də zərər görəcəklər siyasət meydanında insanın gələn müttəfiq ola bir Zada yetişə. Sizin nəzərinizə bunlar eləyə bilərlər, biraz fərqli baxalar məsələyə. Ya eyni siz ki, izlisiniz bu məsələ. Həmən siyasətə gedirlər qabağa İranda da. Babəş bəy, bilirsiniz nə cür deyir? Bunlar bilmirəm nə qədər bu məsələdən təcrübə, yəni bölgədə gedən məsələlərdən təcrübə kəsb edirlər ya etmirlər. Mən bir misal verim. İraqda bu muxtar Kürdistan bölgəsində gəldilə bir referandum apardılar. Və böyük bir yanlışlığına Kərkükü də qatdılar bu referandumun içinə. Nəticə itibarilə nə oldu? Iraqda mərkəzi hükuməti oyandan o birisi deyərlər qonşu ölkələr gəldilər, yolların bağladılar, havadan, qaradan, hər yerdən. Bura məcbur qaldılar ki, bu işlərini, o bu da dedi, qəbul eləmədilər. İndi burada bir iddia ərzi var idi da, toprak iddiası var idi. Kərkükü, bunlar deyidilər, Kürdistan. Kərkük, yəni, mən orada olmuşam Kərkükdə, Kərkükü yaxşı bilirəm. Həqiqətən oranın əksəriyyəti, milləti türkünən ərəbdir. Kürdlər çox, yəni ətraf kətlərdə var idilər. Şəhər yoxdur deyirdilər ha. Amma oranı Kürdistan eyləm eləmək ən böyük xətaları idi. Nə oldu? Bugünkü fəlakətə düşdülər. Həmin insanlar ki, Türkiyədə, hətta gətirib, məsələn, dövləti, bunlar gələndə Kürdistanın bayrağını Frutqaha zədələnmişdilər. Bunları qarşılayanda.
həmən yerə aylarca durdular, xaric elədilər ki, o referandumdan sonra Türkiyənin bir dövləti, dövlət adamlarıyla görüşünə Türkiyə qəbul eləmədi. Yəni bu şərait bir təcrübələr. İndi bizdən də belə bir iddiayı ərz edirlər, bir toprak iddiası edirlər. Bu yəni bizlərin ayıqlığını göstərir, millətimizin də. Millətimiz də ayınıb. Büyünlərin, mən məsələn, indi yanlışlığı, düzlüğü ola bilər, bəhs oluna bilər. Amma bizim hətta gənclərimiz də Azərbaycanın digər yerlərində Urmiyyə, Səlmaz, Xoy məsələsinə diqqəti nəzəri vardı. Yoxdur, dəyiri. Bir yadırda olsa geçəndə bir dənə Facebookda bir film var idi. Təbrizdə bir xanım qız bir küt gəlibdi Təbrizdə, bilmələm, otobusudur ya metro idi, əldə satıcılıq edirdi, nəm, şal satırdı, nə edirdi. Bu xanım qız gəldi, onun qabağını tutdu, dedi ki, sən burada bunu satanmasan, get bunu Kürdistanda sat. Çünki orada da dedi ki, Urmiyəni siz durmuşuz Kürdistan eləmişsiniz, get bunu öz yerində sat. Yəni etiraz, yəni bunun bir yerdən çəkmələri, bu millət də bunu yavaş-yavaş ahad-ı millətə gedib bu ixtilaflar. Bunun qabağına mən bu məsələnin açılmasının mən tərəfdarıyam. Nədən? Çünki sabahlarım, birincisi mən bunu burada bir parantez içində deyim. Əgər İranda hər hansı bir siyasi və ictimai feyrun faal üz verirsə, dəyişiklik, yəni dərindən ha, bir böyük dəyişiklik olsa, Azərbaycanda olmasa bu iş olmayacaq. Çünki niyə? Biz sayı baxımından da, fəaliyyət baxımından da sayımız çoxdur. Bu işdə gəy olaq. Kütlər bu işlərinə maneçilik törədirlər ya yox. Pasyonizminin xeyrinə işlirlər ya yox. İran hakimiyyətinin istədiyinə və qalmasına yardımcı olurlar ya yox. Əgər dəyişiklik istəyirlərsə, əgər milli haqqı hüquq istəyirlərsə, o zaman gəlib digər millətlərlə qardaşlıq, dostluq, qonşuluq müamiləsi görəcəklər. Bu düzdür ki, biz ölaqda, qalaqda hər nə olursa olsun, biz kütlərlə qonşuyuq. Bu qonşuluğu yaxçı qonşuluq olar. Olmaq əsasında yaşamaq istəyir. Bunu bugünlərim, əgər kütlərin siyasətçiləri bilərək yenə də qalxıb böyük karitalar qoyub oraya Kürdistan eyləm eləməliyinə rejimin adamı nəfin işlirlər. Rejim namından hətta sən istifadən edir. Bir də mən burada bir parantez içində deyim. Mən gücünəcən görmədim ki, Azərbaycan milli faalları o haqqı, hüququ ki, Azərbaycan tüh millətinə istirir, digər millətlərə istəməz. Yəni, mənim üçün hər hansı bir gözəlliği, hər hansı bir yaxşılığı Azərbaycan tüh millətinə istirəmsə, aynısını nə bir az, nə bir çox kürt millətinə də istirəm. İmkanı yoxdur ki, Azərbaycan Milli Azadlıq Hərəkatının faalları gələlə bir Azərbaycan millətinə rifah, yaxşılıq istəyələ, kürt millətini istəməyələ. Niyə gözlərinlə görür, onlarda bizim tayımız əzilir, dafa sonizminin aldı. Aynı zülmü, aynı sistəmi onlar da çəkir. Aynı zorbaçılığı faslar olana deyilir, bizə deyilir. Ancaq nədən bu siyasəti ötürdülər, ixtilaf saldılar bu millətin arasına? Bunun üzərinə gedilmir. Bu sizin də keçən bəhsüzdə də demişdiniz, indi də deyirsiniz. Bu yara dərman olunmalı. Bu yaranı dərman eləməsək, bu yara böyüyəcək, böyüyəcək, sonunda iş çıxardacaq. Nə onun üçünüdür ki, bu günlərim elə deyirsiniz, bu məsələnin bəhsinin məncə tərəfdarı.
Mən indi qayıdaq indi bu Trump'ın məsələsinə, Babək bəy. Mən fikir edirəm, küt məsələsini biz elə əninə boyuna demək olar, yaxçı bir zədələ danışdıq. Birinci məsələni mən istəyirdim burada diqqət üzə çatdıram. Bəzi bu indi Azərbaycanlılardan da ola bilər, ümumiyyətlə faslar. Bu anlaşma ki, bu şey kibarıdır, anlaşma, təvafıqnaməni, bunu gətirmişdilər, ya yazılarında qəraldat deyir. Siz hüquqçusuz, məndən yaxşı bilirsiniz, təvafıqnamə ilə qəraldadın arasında yerlə göy fərqi var. Qəraldadı aparalla parlaman təsbib edir. Sonra da orada, hər kəsin bildiyi, devlət başçısı da onu dəyişdirilmiş. Təvafıqnamə, yəni həman türkcəsi anlaşma, ya burada məsələn İsviçrədə avtal deyildi. Cüz'i bir zərər ilə bu avtalı yırtmaq olar. Ya bu önəmənə ingiliscəsi argument. Qəraldat sözləşmədir. Yəni kontrakt. Kontrakt sən ev alanda orada bir avtal yazılır. Cüz'i beyanə verir. O beyanınla əl çəkərsən, yırtasan gedər. Amma sən kontrak yazılıb qutulandan sonra bir evi aldın, o qutuldu. Gəlib sabah deyəməsən bunu verməni. Amerika buna təvafıqnamə üzündə getdi. Parlamana da parmadı. İran durdu, təvafıqnaməni apardı, verdi o. Siz bayaq görsətdiniz o filmləri, bayrağa ot vururdu. Olan bunu qəraldat təkin aldılar, rəyə qoydular. Başa düşürsünüz da, nə deyilər? Nə qədə bunlar, ya sadəlokdular, ya millət anladırlar. Sonra da buna durdular, ad seçdilər. Gördülər, iş ayrı cürə çəksə, adını qoydular Pərcan. Yəni, iş əvvəlindən xərabıdır. Bu mallalar, İşi gətdilər, təvafıqnaməni məclisdə rəyə qoydular. Amerika eləməmişdi. Yəni, Amerika onu yutmaqda, atmaqda heç bir məsələsi yox. Qəralda da olsaydı, onu eləyənməzdi. İndi həm, o anlaşmanı bu qəbul eləyir, eləmir, özünə görə bəzi dəlillər çıxardır. Babək bəy, səs gəlir, mən eşitmirəm. Siz buyurun, davam verin, eşikdən gəlir səs. Hə, buyurun. İndi Amerika özünə görə bəzi dəlillər zəd edir. İyi, bu qəraldadır, biz bunu təhrimləri götürdük, bu təhrimlərin zadında bu bir tərəfdən o bəlli miqdarda indi gizlidir, açıq edir o fəaliyyətini, atom enerji fəaliyyətdən edir, o birisi tərəfdən bunun əlinə çoxlu pul gəldi. Və mən əvvəldə bəhslərin dedim, bu günləri o suduri inqilab, inqilabın ihracı qonşu ölkələrə və digər dünyaya Xümeyni siyasətidir də. Bu bir növ siyasi və necə deyək, dini baxımdan bu şəs yemişdir. İran gəlib aynı siyasəti, İran İslam daha doğrusu bunu çeviriblə şiyyəçılığa, şiyyəsi sadırılığını büyünlərim silahla elir. Büyün Süleymanın əli ilə elir, Sipahın başçısını. Lübnanda aynı, Yəməndə aynı, heç bulan çox inəndə mərzi zada yoxdur ha. Sərhətli yoxdur bulan. Nə Suriyyə ilə bari, nə Yəmən ilə bari, nə Lübnan ilə bari. Yalnız şiyyəçilik üstündə buraları ota çəkir. Gətirib orada quruqlar düzəldi. Büyünləri Lübnan elə hər kəsin gözünün qabağındadır. Büyünləm Lübnan, yəni əgər büyünləm atışma yoxdursa sabah olacaq. Bu proqram ortadadır. Və bunun da ən böyük
zərərini çəkən o milyarları ki verirlər ha Lübnanda Hizbullaha, bilmirəm Husilərə Yəməndə ya Suriyədə Bəşər Əsədin zadına bu milyarları verənlər o ac, susuz, daviyə mehtava dərmana mehtac olan hər bir pisliği qəbul eləyən milyonlarca İranda yaşayan insanlar da bir tikə çörəyə ehtiyac olan və o çörəyi uşağına yetirmək üçün min bir dana zəcr, min bir dana şikəncə, hətta pis-pis işlərə gedib o çörəyi oğladına, anasına, atasına yetirmək qəbul edən insanlar gözlərinin qabağında milyarlar doları bu əl silahlara verir. Mən burada Amerikanın elədiklərinə məşruiyyət qazandırmaq istəmirəm. Ha. Yanlış anlaşılmasın. Düğünlərin İran opozisyonu, siz gedin bu itilayələrə baxın. Komünistlərindən tutdu, CP millisindən tutdu, nəyi nəyi, hamısı Amerikanın əleyhinə itilayə verir. Amma heç kimsə burada qalxıb demir ki, bu İran düğünlərin bölgəni ota çəkib. Bu İran büyünlerin burada milyonlar insanın dərbədər olması, evinden eşiğinden olmasına amildir. Bunu kimse demir. Onun için, yani büyünlerim, dünenlerim Obama geldi, siyasetin, şiyelerin yerine xeyrini aparırdı. İş çöndü, bir anda İran gördüler ki, ayrıldılar, Amerikan yanlışlıkları olmazdı bir şey değil, Amerika yanlışlıkları herkesin gözünün qabağında. Obama'nın elədiği yanlışıyla getdiyim İran'a büyük imkanlar verdi, İran oldu, məntəqədə büyük bir gücə təbdil oldu, günlərim o gücü istedim, onun əlindən alsınlar. Onun da zərməsini, onun da cəzasını yazıq bu millətlər, məxsusən də bugün sabah İranda yaşayan, milletler verəcək. Mənim əgər Babəşbər ayrı sualınız yoxdursa, mən siz əgər varsa cavablandırım, yoxsa devam edin. Devam edin. Mən sizi dillirəm, maraqlı konulara indi, sizi istifadə edirəm, faydalanırıq, buyurun. Mən neçə ildir bu fikrimi müdafiə eləmişəm. Yazılı şəkildə də, müsahibədə orada burada da, mən həmişə tərəfdarı təhrimlərin İrana ambargo qoymanın tərəfdarı olmuşum. Və demişəm ki, İrana əgər ekonomisi qarışsa, düzdür bunun birinci zərərini millət çəkər. Əgər ekonomisi qarışırsa, idarə edənməsə, bir dövlətin ayaqında qalmaz, durması üçün ekonomisinin olması. Olması idarə edilmez. Hər hansı bir dövlət idarə etmə qabiliyyətini əldən verirsə, aradan gedər, bağlar. Bu çox sadə bir məsələ. Ancaq mən xarici dövlətlərin gəlib müdaxilə eləməsinə, xüsusən əskəri nizamı müdaxiləsinə, qarşıya. Onu istəmirəm. Fəqət təhrimləri %100 mən tərəfdarıyım. Ancaq Qərb və özəlliklə bizim qonşu ölkələrimiz bu təhrimləri, bu ambargonu yıxdılar. Bunu yıxdılar və İranın ayaqda qalmasına, İran dediğimdə İran dövlətçiliyinin, faş şovinizminin ayaqda qalmasına yardım edir. Və əgər bunu eləməsəydilər, elə Obama dönəmində İran boğranlar sayəsində məcbur idi ki, böyük ya dəyişikliklər aparsın, ya da dağılsın, geçsin. Yəni İran dövlətçiliği. Ancaq bunu eləmədilər. Bugünlərim İranda bir belə yəni insanların ölməsinə səbəb olma, bu təhrimlərin aradan aparılmasıdır. Mən təhrimlərin tərəfdarıyam və heç vəçindən də inanmıram ki, İranda reform sayəsində
qeyri pars millətlər haqq hüquqlarına yetişərək. İranda hər hansı bir reformla qeyri pars millətlər iğnənin ucucan nə demokrasi görərlər, nə haqq hüquq görərlər. İranın dövlətçilik sistemi aradan getməyəncən biz heç bir haqq hüquqa sahib olmayacaq. Bunun da aradan getməsi üçün iqtisadının dağılması lazım. İqtisadı dağılırsa, nəfti almasından, bir il iki, İran, Şahzəmanında gördünüz də, nəfti almaq istədilər, nəfti çıxatmadı millət. Palaşqaqlar, bağladı, nəft çıxardanlar, işlərini əl çəkdi, Şah məcbur qaldı, çıxdı getdi. Harada millət idarə edəcək? Bunu da əgər bugünlərim, hər hansı bir nəfər ki, İranda demokrasi istəyirsə, hər hansı ki, insan ki, orada insan haqlarına saygı, hürmet göstermek istedilirse, təhrim yerlerini yedir. Çünkü təhrim olmadan İran elinde silah, pul olduqdan sonra silah alacak, silah aldıqdan sonra atom enerjisini atom bombasına çevirecek ve bu cür kalacak. Mallanın bundan da ayrı bir anladığı dil de yoktur. Onun için ben təhrimlerin tərəfdarıyam. Buyurun Babeş Bey. Bəli, əlbəttə bəzi dostlar, mən danışıram Əsəd Bey, bəziləri fikirlə bəlkə İran bu uzun məsafəli raketləri düzəldir, ya gizli formada atom bombası düzəldir, yəni uraniumu zənginləşdirir. Ancaq İranı, İran Ərəbistanı ya İsraili təhlükə silah hədəlir. Mənim nəzərimə bu cür baxmamalıyıq. Mənim məzərimə ilə bu qonşu ölkələr, bu Türkiyə, Kuzey Azərbaycan da eləyə bilər İranın, əgər İran atom bombuna əl tapa, orada təhlükə altında olacaq. Böyük hədə sayılır onlara da. Bir də bilirsiniz də, İran Sayın Əsəd bəy, icazə, 39 il, 40 ildir bunlar hakimiyyətdədirlər. Bunlar siz də bilirsiniz, hamımız bilirik, təcrübə eləmişik ki, bunlar yalancı və hoqqabazdır. Bunlar heç vaxt düz danışmazlar, bunlar verdiyi sözlərinə əməl eləməzlər. Bugün ki, Donald Trump gəlir orada deyir ki, bunlar yalan danışıblar. Mən inanıram, düz deyir. İran yalan danışır. İranda əgər xoş niyyət var, istəmir atom bombu gizli formada düzəldə, gələk açsa hər yeri deyə gəlin baxın. Hər yerdə şübhələnirsiniz ki, burada atom bombu, biz uraniumu zənginləşir. Gəlin baxın. Ona baxarlar, görərlər, yoxdur problem, həll olar da. Ondan əlavə, Əsəd bəy, İran niyə bir belə butçə qoyub bu raket, uzam məsafəli raketlərin üstünə? Bir gün Husilərə raket verib Yəməndə. O raket ilə Ərəbistana vururlar. Bəli. Düzdür? Pəs bu, indi bir dənə böyük problemə çevrilir məntəqədə da. Bunu başa düşməliyik. Mən bilmirəm, məsələn, zaten mən İran, İranın o dövlət TV-sinə baxırdım. Fikir edirəm, o İranın ordusunun başqanıydı. Ondan sonra işte sənin böyük arzın nədir? Dedim, mənim böyük arzım o da səhyonisti rejim, yəni İsrail. Ayardan gedə, beyindən gedə, məhv ola. Bu adamı bir özü də gəlb oturub televizyonda bunu deyir. Bunlar ki, bu cür gəlirlər, danışırlar, çalışacaqlar, atom bombu tapalar, raket tapalar, dünyanı, bu cür olmaz. Yəni, siz düz deyirsiniz, o iqtisadi sanksiyalara məruz qoydular, zadın İranın ekonomisi iflic olacaq, bunda şübhə yoxdur. Siz gözəl bir misal vurdunuz. Şah rejimi nazır oldu. Şah ağlaya-ağlaya İranı tərk elədi getdi. O zaman ki, işçilər o petrol quyularında, petrol yerlərində, binalarında işdən əl çəkdilər. Petrol çıxmırdı, petrolu satamırdı İran. Bu əsas səbəb ki, keçmiş rejim aradan getdi, siz dediniz, sərkin elə bu məsələ idi. Keçmişdə də bunlar gördünüz də, bunlar imkanı yoxdur. İndi İranda, Əsəd bəy, sən özün yaxşı bilirsən, adətə çevrilib. Çox yerlərdə
Amerikanın bayrağını yandırma, Amerikanın yere bayrağını yer atma, üstümden rica geçme, ölüm olsun Amerika'ya çevrilip bir tane şuara. Yani indi buraya bir tane vaziyet yaratıblar, özleri bir tane vaziyet yaratıblar. Bir tane mesela məqam geçmişte İran'ın o xarici işler naziri gedib orada danışırdı. Orada təzahürat olurdu İran'da. Hizbullah'la çıxırdı. Siz deyirdiniz, siz demediniz bura böyük şeytandılar. İndi nazir olub böyük şeytandan gedib əl verirsiniz, oturursunuz, konuşursunuz. İndi azizim bir tane bu cür bir pis durumdur. Bu rejim getmədən sonra heç yol yoxdur problemlerin. Siz düz deyirsiniz, bu dolat gələn dağla. Əsas problem Əsad bəy budur ki, Amerika gəlib bunu təhrim edir, iqtisadi təhrim. Bura kimin ki, İran maliyyələşdirənməyə o raket düzəltmə proqramın, atom bombu düzəltmə, bunlar yaxşıdır. Biz bunlara dəstək edirik. Amma o birisi tərəfdən gəlir, siz baxın, məsələn, Suriyədə ya Əraqda. Məsələn, o özü o Kürt örgütlərin, təşkilatın qoyub ki, terörist sahəsində, yəni indi Suriyədə o YPG, PKK'nın qoluna yəni ağır silahlar verir, mali yardım edir. O, onun öz, Amerika özü qoyub onu terörist siyahəsinə. Yəni İranda da bu ehtimalı çoxdur, yəni məni nicaran eləyən bu məsələdir. Bunlar yenə də gələlər, burada məsələn demokrat qüvvələr, islahat istəyən qüvvələr, islahat mənzurum bu rejim yox, bu rejim gedəndən sonra. Bir demokratik formada hükumət ola, özgür seçimlər ola, Amerika bu qüvvələri himayət eləməlidir. Bunlardan himayət eləmək yerinə görürsüz çeşitli müxtəlif qüvvələrə yardım edir. Bunlar özləri etiraf edirlər Talibanın tapılmasında, güclənməsində, o zaman ki Sovyet tutmuşdu Afqanistanı. Amerika böyük rol oynayıb. Sonra Amerikanın özünə problemə çevrildi. Amerikalılar da bundan dərs almalıdırlar. Güclərin dəstəyi qoymalıdırlar həqiqi millətin təmsilçilərinə. O manəni gələn edir. Mən fikirəm Əsad bəy elə bu danışıqlardan da əsas məqsəd budur ki, millət siz bir yaxşı söz deyirsiniz, millət ayıqdır. Güney Azərbaycanda yaşayan xalqın əksəriyyəti cavandılar, gəncidirlər. Biz orada o şure, həyəcanı, vətən sevgisini görürük. Biz orada durub baxmayacaqlar ki, bizim gələrlər, məsələn, torpaqları alalar. Biz torpaq paylamırıq ki, ona buna. Bunun nəticəsi qan tökülmə olar. Biz də bu qan tökülməni istəmirik. Yəni bunu biz bilmirəm, nəzə bu kütlər, küt təşkilatlarına başlasalaq. Siz əgər istəyirsiniz, haqqı, hüquqiza İranda çataz, siz gələk bizə stratejik müttəfiq kimi baxasınız. Bizlə müştərək dil tapasınız. Bizlə iş birliği aparasınız. Necə ki, keçmişdə, pişəvəri zamanda, hər hal bir müəyyən çərçivələrdə bu amaçlaşıqlar olur. Buyurun, Əsad bəy. Babaş bəy, mənim səsim gəlir. Bəli, bəli, səs gəlir. Mən küt məsələsini nədən istədim özəlliklə Azərbaycanın güneyində mübahisə eləyək? O da budur ki, bir Azərbaycanlıların niyarancılığı var. Və fars şovinizmi də bunu neyniri alıqlandırır. Bax, tərpəşsiz kütlər gəlib sizin toprağınızı işgal eləyəcəklər. O kartalağı çıxardırlar qol leşiyə və bu işləri ilə neynirlər? Həm azərbaycanlıları bir tərəfdən qorxutmağa çalışırlar, həm də ondan həmkarlığın qabağını alırlar kütlərini. Biz bu günlərin bu məsələni mən müzakirə eləməkdən niyyətim budur ki, bunlar topuların meydanında bizdə deyir. Bu yanlışlığı onlar eləyiblər. Əgər onlar istəyirlər ki, İran hakimiyyəti geçsin və haqqı hüquqlarına yetişsinlər, birinci adımı gəlib nə eləməlidir? O karitalardan onları götürməlidir o karitaları. Sonra gəlib Azərbaycan Milli Azadlıq Hərəkatını insanları ilə oturub danışmalıdırlar.
Yoxsa sən mənə iddia gəlmisən mənim yaşadığım yerə. İddia eləsən orada. Mən də səndən cavab oturub danışacağam. Belə bir şey yoxdur. Belə bir işi görənə xain deyərlər Azərbaycanda. Və bu xiyanəti heç kəs anlına yazdırmasın deyə Azərbaycan milli faalları gedib heç bir kürdünə mi yerdə oturmazlar. 3-4 nəfər var ha. O 3-4 nəfərdə heç bir zadı yoxdur Azərbaycan milli azadlıq hərəkatı. Ancaq bu məsələnin həlli olan əlində, eləsində. Gəldik biz məsələnin bu birisi yönünə, İran məsələsinə bugünkü şəraitdə. Mən hər zaman demişəm, yenə də deyirəm, mən təhrimlərin tərəfdarıyam. Təhrimlər olursa İran dövləti davam gətirəm. Hətta o paslar var daha, bir millətin üzərində silah çəkməyə qalxır. Pul olmasa, ac qalsa o da dönəcək. Necə ki, İranda ərteş döndü o şahsəmanı. Ordu döndü, polis döndü, jandarm döndü. O da bu millətin övladıdır da. O da gözü görəcəkdi ki, qomşu sev acından ölür, dəvə dərmanı yoxdur. Bunu, hətta burada bayaq siz işarə elədiniz. Bu rejimin, bax bizim Kuzey Azərbaycanı siz geçmişdə də bir neçə dəfə demiş. Orada da gətirib dinə bu oyunları, oranı da qarışdırma neçə dəfə istəyib. O inqilabın ihtalını, Yasudur inqilabı. Qaldı Türkiyə ilə büyünləri bunların bir arada olması, daha doğrusu Türkiyə dövləti ilə, milləti ilə heç bədə İran milləti bir araya gələnməz. Yəni Farslar, bunlar imkanı yoxdur bir dənə Fars Türk millətinə insan gözü ilə baxın. İmkanı yoxdur. Qəzetləri ortada yazdıqları günlərin müxalifləri zatlar hamısı bilirlər. Türkiyə əleyhinə, Türk milləti əleyhinə nələr deyirlər, nələr. Gecə gündür Türk milləti əleyhinə yazıqdır. Ancaq günlərin şərtlər elə gətiribdir ki, bu PKK-nın ya Afrin hərəkatı elə gətirdi ki, Erdoğan gəlib Ruhani və Putin-lə bir yerdə oturma məcburiyyətindədir. Ancaq mən bunu bir dənə nazik şüşəyə bənzədir. Bunların üçünü qoyub la bu üç düşmək icbar halətində üçü bu şüşənin içindədir və şüşənin. Bu da çox nazikdir. Tərpəşmirlər. Tərpəşsələr bu şüşə qırılacaq, bunlar dağılacaq. Üçü də tərpəşmirlər. Tərpəşməyə imkanları yox. Ancaq bu şüşü 6-7 dənindən qabaq. Kərkük məsələsində. Həşri dayının, İranın tərəfdarlarının Kərkükə girib ya orada Türk bölgələrinə girməsinə Türkiyə necə reaksiya verirdi? Bunlar hamısı, hər kəsə məlumdur. Yəni, bunu demək istəyirəm, İranın əli, qolu bağlanmalıdır. Və mən Türkiyəli bazı qərdəşlərimdən də, çünki burada da mən Türk mediasını çox yaxından təqib edirəm. Bir xaricdim var. Bu qədər İqtisadi mənfəətlərə, mənfəətlər üçün milyonlarca insanın, fərq eləməz bu insan, Kürdü var, Türkü var, Ərəbi var, Bəluçu var, Türkməni var, əzilməsinə, yanıb yaxılmasına göz yummayıb. Orada insanlar, milyonlarca insan İran hakimiyyətində, sizə özünə baxmayın. Danışanın dilin qıralları orada. O insanlar sizləri sevirlərsə, məxsusən özəlliklə Azərbaycan türkünün güneydə 30 milyon, 40 milyon insanın sizə saygı sevgisi var. Amma bu saygı sevginin həddi var. Bunu çox iqtisadi çıxarlar üçün, ekonomi üçün xərcəmiyax. Xərcəsərsə o uzun müddətdə bunun zərərini görürük. Çox sadə deyim, dərdimizə dərman olmuşuz, yaramıza duz olmuyor.
Babaşma, mənim artıq deyəcəyim yoxdur. Buyurun, söz sizin. Mən təşəkkür edirəm Sayın Əsəd bəy, çox ətraflı danışdınız. Sağ olun ki, mənim dəvətimi qəbul etdiniz, bir gün gəldiniz. Mən başlayışda da unutdum, siz maşallah hafizəniz məndən yaxşıdır, qeyd elədiniz. Biz bir gün qərar edirik Simin xanımla gələ. Əlbəttə ona şəxsi səbəblərə görə gələ bilmədi, bizlə olamadı. Hər halda mən təşəkkür edirəm Əsəd bəy, sizə can sağlığı arz edirəm. Sağ olasınız, var olasınız. Əgər siz bir şey artırasınız, buyurun. Əgər yox, ayrılaq. Tək bir cümlə ilə təşəkkür edeyim və bir məsələni də bunu demək istəyirəm ki, Azərbaycanlılar harda olurla olsunlar, istər 3 nəfər, istər 5 nəfər, istər 10 nəfər daxildə, xaricdə bir araya gəlib təşkilatlansınlar və məsələləri yaxından təqib edəsin. Çox sağ olun mənə. Çox gözəl söz dediniz. Mən də buna qoşulurum. Sağ olasınız, var olasınız. Əziz dostlar, bizim bərnamə proqram başa çatdı. Təşəkkür edirəm diqqətiniz üçün. Sağ olasınız, var olasınız.